Minister Bayramov, Minister Siarto, ladies and gentlemen, the ceremony of signing of the Memorandum of Understanding between the Republic of Azerbaijan and Hungary is declared open. The Memorandum of Understanding on cooperation in the field of diplomatic training and the exchange of information and documentation between the ADA University ADA Üniversitesi ve Macaristan Diplomatik Akademiyası arasında anlaşma memorandumu imzalanır. Azerbaycan tarafından ADA Üniversitesi'nin rektörü Doktor Hafiz Paşayev, Macaristan'ın hizmetlerine göre komandir haç ordeniyle tertip olunmuş Doktor Hafiz Paşayev, Macaristan tarafından Harici İşler ve Ticaret Naziri Cenab Peter Siarto. The ceremony of signing is closed. İmzalanma merasimi başa çattı. Xanımlar və cənablar, indi isə Azərbaycan Respublikası Xarici İşlər Naziri Cənab Ceyhun Bayramov və Macaristan Xarici İşlər və Ticarət Naziri Cənab Peter Siartonun iştirakı ilə mətbuat brifinginə başlayırıq. Ceyhun bəyim, zəhmət olmasa. Mr. Peter Siarton. Çıxış üçün söz Azərbaycan Respublikası Xarici İşlər Naziri Cənab Ceyhun Bayramova verilir. Hörmətli həmkarım, cənab Peter Siarto, hörmətli nümayəndə heyətinin üzvləri, hörmətli media nümayəndələri, hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, mən böyük məmnunluq hissi ilə Macaristan Xarici İşlər və Ticarət Naziri cənab Peter Siartonun rəhbərliyi etdiyi nümayəndə heyətini Azərbaycanda salamlamaq istərdim. Bugün günün birinci yarısı ölkələrimiz arasında olan yüksək səviyyədə hərtərəfli münasibətlərin müzakirəsinə dair fikir mübadiləsi həyata keçirilmişdir. Mən xüsusi olaraq onu qeyd etmək istərdim ki, ölkə başçısı cənab İlham Əliyev tərəfindən cənab Siarto qəbul edilmiş və çox maraqlı fikir mübadiləsi aparmışdı və cənab prezident həm Azərbaycan-Macaristan münasibətlərinin iki tərəfli və çox tərəfli formada əməkdaşlığına dair fikirləri ilə bölüşmüşdü. Eyni zamanda bölgədə olan yeni vəziyyət və yeni imkanlara dair öz baxışları ilə bizlərlə bölüşmüşdür. Xalqlarımız arasında olan münasibətlərin çox dərin tarixi kökləri mövcuddur və hesab edirik ki, bu möhkəm zəmində formalaşmış münasibətlər sürətlə inkişaf edir. Biz böyük məmnunluq hissi ilə Azərbaycan-Macaristan münasibətlərinin qeyd olunduğu kimi müxtəlif sahələrdə inkişafını müşahidə edirik.
uzun illər ərzində Macaristan Azərbaycan Respublikasının beynəlxalq müstəvidə mövqeyini dəstəkləmişdir. Xüsusi olaraq uzun müddət ərzində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ konflikti mövcud olan müddət ərzində Macaristan hər zaman bir mənalı və Azərbaycanın haqq və ədalət işini dəstəkləmişdir. Xüsusi olaraq vətən müharibəsi dövründə Macaristanın Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə dair olan bir mənalı dəstəyini Azərbaycan tərəfi yüksək dəyərləndirir. Hesab edirik ki, 44 günlük vətən müharibəsi nəticəsi olaraq regionda yeni təhlükəsizlik formatı və yeni imkanlar yaranmışdır. 10 noyabr 2020-ci il tarixli, eyni zamanda 11 yanvar 2021-ci il tarixli üç tərəfli bəyanatlar bir tərəfdən 30 ilə yaxın olan hərbi təcavüzə və işğala son qoymuşdur. Digər tərəfdən regionun inkişafı baxımından yeni imkanlar yaratmışdır. Azərbaycan Respublikası hər zaman beynəlxalq hüququn norma və prinsiplarına, ölkələrin suverenliyi, ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığı prinsipi əsasında inkişaf, qarşılıqlı münasibətlərin formalaşması, birgə yaşayışı dəstəkləmişdir və bizim bu istiqamətdə baxışımız olduğu kimi qalır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmişdir, Azərbaycan sərhədləri bərpa olunmuşdur və Azərbaycan hazırki vəziyyətdə post-konflikt dövrü kimi, post-konflikt dövrü olaraq yanaşır. Hesab edirik ki, bu vəziyyətdən bütün region dövlətləri faydalana bilərlər və faydalanmalıdırlar. Post-konflikt dövrü gəldikdə, təbii ki, bizim üçün ilk növbədə bu quruculuq və abadlıq, quruculuq işləri deməkdir. Bu insanların həmin torpaqlara qayıtması deməkdir, həmin torpaqlara yenidən həyatın qayıtması deməkdir və ölkə başçısı dəfələrlə qeyd etdiyi kimi, post-konflikt dövründə işğaldan azad edilmiş ərazilərdə Azərbaycana dost və tərəfdaş dövlətlərin fəal iştirakını və bu prosesdə Azərbaycanın yanında olmasını biz dəfələrlə elan etmişik. Bu baxımdan və bu istiqamətdə Macaristan şirkətlərinin post-konflikt dövründə işğaldan azad edilmiş ərazilərin bərpa olunmasında fəal iştirakı bugünləri kifayət qədər detallı müzakirə predmeti olmuşdur. Bu istiqamətdə artıq Macaristan tərəfindən atılan ilkin çox konkret addımlar tərəfimizdən yüksək qiymətləndirilir. Onu qeyd edə bilərik ki, artıq Macaristan Eximbank tərəfindən bu layihələrə cəlb olunan Macar şirkətləri üçün 100 milyon ABŞ dolları çərçivəsində həcmində kredit xəttinin ayrılması barədə qərar qəbul edilmişdir. Bu ilkin qərardır. Eyni zamanda Azərbaycan tərəfi Macaristan tərəfini minalardan təmizləmə sahəsində könüllü ianənin edilməsinə dair təklifini də yüksək dəyərləndirir. İki tərəfli münasibətlərimizdə iqtisadi əməkdaşlığın rolunu çox yüksək dəyərləndiririk və bu baxımdan iqtisadi əməkdaşlıq üzrə Azərbaycan Respublikası ilə Macaristan arasında hökumətlərarası komissiyanın işini xüsusi olaraq vurğulamaq istərdim. 2020-ci ildə 7-ci iclas Budapeştdə keçirilmişdir. Bu il isə hökumətlərarası komissiyanın həmsədrləri və nümayəndələri tərəfindən onlayn formada görüş və müzakirələr həyata keçirilmişdir. Bugün səfər çərçivəsində cənab Siyartonun hökumətlərarası komissiya üzrə Azərbaycan həmsədri həmkarı Sahil Babayevlə də görüşü planlaşdırılır. Eyni zamanda cənab Siyarta Azərbaycana nümayəndə heyəti biznes icmasının nümayəndələri ilə birlikdə gəlib və onlar da Azərbaycandan olan həmkarları ilə görüşlər və konkret layihələrin müzakirəsini həyata keçirəcəklər. Biznes sahəsində, iqtisadiyyat sahəsində, əməkdaşlıq barədə biz danışarkən, burada biz bütün layihələrin üzərindən təbii ki, bir-bir
keçmək çox vaxt apara bilər. Ancaq sahələr olaraq, xüsusi olaraq bugün enerji sahəsi, nəqliyyat, logistika sahəsi, tikinti sahəsi, kənd təsərrüfatı, bərpa olunan enerji və deməli sərnişin və yüklərin hava nəqliyyatı vasitəsilə daşınması və bir sıra digər sahələr müzakirə predmeti olmuşdur. Ölkələrimiz arasında humanitar sahədə çox geniş əməkdaşlıq mövcuddur. Biz çox şadıq ki, bu əməkdaşlıq ilbəil genişlənir. Mən yenə də bu sahədə bütün layihələrə toxunmadan bir neçə xüsusi mühüm məqamı diqqətə çatdırmaq istərdim. Biz böyük məmnunluq hissi ilə onu qeyd etmək istərdik ki, Macaristan hökuməti tərəfindən çox geniş təqaüd proqramı tətbiq olunur və hər il bu təqaüd proqramına əsasən 200 Azərbaycanlı tələbəsi Macaristanın aparıcı ali təhsil müəssisələrində təhsil almaq imkanına malikdirlər. Bugünkü günədək 1000-dən artıq Azərbaycan tələbəsi Macaristanın aparıcı ali təhsil müəssisələrində təhsil almaq hüququndan istifadə ediblər və mən böyük məmnunluq hissi ilə onu qeyd etmək istərdim ki, 2021-ci ilin yanvar ayında növbəti 3 illik dövr üçün bu hökumətlərarası saziş imzalanmışdır. Bu günləri də sizin hər birinizin iştirakı ilə hesab edirəm ki, çox vacib, mühüm bir sənəd ADA Universiteti ilə Macaristan Diplomatik Akademiyası arasında anlaşma sazişinin imzalanmasını da biz bu sahədə də əməkdaşlığın genişlənməsi istiqamətində çox mühüm və vacib istiqamət kimi nəzərdə tuturuq. Ümumilikdə ölkələrimiz arasında normativ hüquqi deməli, sazişlərin hüquqi baza çox genişdir. İndiyə kimi 44 saziş imzalanmışdır. Onu da qeyd etmək istərdik ki, ölkələrimiz arasında 10 yeni saziş layihəsi hal-hazırda işlənməkdədir. Onların bəziləri artıq yekunlaşma üzrədir, digərləri üzrə isə ölkələrimizin aidiyyatı, nazirlikləri və dövlət qurumları hələ fəaliyyətlərini davam etdirirlər. İki tərəfli münasibətlərimizə əlavə olaraq çox tərəfli formatda da əməkdaşlıq imkanları olduqca genişdir. Mən onu qeyd etmək istərdim və bu günləri cənab Siyartada da biz bu məsələləri kifayət qədər detallı müzakirə etdik. Həm BMT, həm Avropa İttifaqı, ATƏT, Avropa Şurası, Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurası və bir sıra digər beynəlxalq təşkilatlarda da ölkələrimiz arasında olan əməkdaşlıq imkanları bir qədər dəyərləndirildi və onların səviyyəsi qarşılıqlı məmnunluq hissi ilə qeyd olundu. Hesab edirik ki, ölkələrimiz arasında olan münasibətlər bundan sonra da inkişaf edəcək, davam edəcək və həm ölkələrimizə və xalqlarımızın maraqları naminə inkişaf edəcək, eyni zamanda həm regional, həm beynəlxalq müstəvidə sülh, tərəqqi, əminamanlıq və inkişafa xidmət edəcək. Biz isə aidiyyatı dövlət qurumları olaraq bu işlərin sürətlə və effektiv getməsi üçün əlimizdən gələn bütün səyləri əsirgəməyəcəyik. Cənab Siyarto, bir daha xoş gəlmişsiniz və mən sözü sizə vermək istərdim. Diqqətinizə görə təşəkkür edirəm. Yonu podkivanok, tisztelettel köszöntöm Önöket. Hər vaxtınız xeyir. Mən də ən xoş arzularımı sizə çatdırmaq istəyirəm. Hər şeydən əvvəl icazə verin ki, cənab nazirə, öz dostum Ceyhun müəllimə, öz təşəkkürümü bildirim bizi qəbul etdiyinə görə bugün Bakı şəhərində. Əlbəttə ki, tarixi cəhətdən nəzər salsaq, 2010-cu ildə səfirlik açılmışdır və həmin tarixdən etibarən biz çox düzgün və çox ədalətli bir şəkildə əməkdaşlıq həyata keçirməyə başlamışıq Azərbaycan və Macaristan arasında. Bizim siyasi münasibətlərimiz hər zaman qarşılıqlı hörmətə əsaslanmışdır. Biz heç bir şəkildə bir-birinin daxili işlərinə qarışmaq, müdaxilə etmək niyyətində olmamışıq, etməmişik. Buna görə də bizim iqtisadi münasibətlərimiz hər zaman
Çox gözəl inkişaf nümayiş etdirmişdir son müddət ərzində. Belə bir fakt ki, ölkələrimiz arasında heç bir açıq qalmış siyasi məsələ mövcud deyildir. Bizə imkan vermişdir ki, biz dinamik bir şəkildə iqtisadi və maliyyə və biznes əməkdaşlığımızı, biznes sayəsində əməkdaşlığımızı inkişaf etdirək və müvəffəqiyyətlər əldə edək bu sahələrdə. Ona görə də qeyd etmək lazımdır ki, ədalətli və düzgün siyasi əməkdaşlıq nəticəsində Macaristan iqtisadiyyatı da bir çox fayda əldə etmişdir. Bir neçə misallar indi burada göstərməli olsaq. Aparıcı enerji içəcəyi istehsalçısı olan HEL Azərbaycanda bazar liderinə çevrilmişdir və Wizz Air yenə də öz birbaşa uçuşlarını yəni bərpa etmək niyyətindədir. Macaristandan ixrac olunan məhsulların yarısını əczaçılıq malları təşkil edir, dərman vasitələri təşkil edir və bu faktı qeyd etmək lazımdır ki, ən böyük neft şirkətlərindən biri məhz Azərbaycanda boru kəməri ilə bağlı çox böyük bir yəni əməkdaşlıq layihəsi həyata keçirməyə qoşulmuşdur. Bizim iki məqsədimiz, bugün danışıqlar əsasında toxunduğumuz məsələlər, birincisi mənim gəlişimin məqsədi ondan ibarətdir ki, mən Macaristan şirkətlərinin Dağlı Qarabağ regionunda, regionun yenidən qurulmasında iştirak etməsini təmin etmək üçün, yəni səfərimin məqsədlərindən biri budur. İkincisi, 10 illiyin ortalarına doğru Macaristan Azərbaycandan qaz almağa başlayacaqdır və biz bu mənbənin daha təhlükəsiz etmək üçün bu danışıqları həyata keçirmək niyyətindəyik. Dağlı Qarabağ regionunda yenidən qurma işlərinə indi toxunmaq istəyirəm. Biz hər zaman inanmışıq ki, beynəlxalq ictimaiyyət mütləq ölkələrin suverenliyi və Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə hörmət bəsləməlidir. Çünki bu beynəlxalq aləmdə tanınmış sərhədlər çərçivəsində, yəni mövcud olan münaqişə öz həllini tapmalıdır. Biz bütün hallarda biz mövqeyə malik olmuşuq və bu mövqeyimizi dəyişməmişik. Və inanırıq ki, bu regiona sülh və sakitlik, dinc yaşayış gələcəkdir və müvəffəqiyyətli bir şəkildə inkişaf burada baş verəcəkdir. Çünki bu məhz tələb olunur. Burada yaşayan insanlar, burada olan insanlar üçün bu tələb olunur ki, oradan köçmüş, oradan qaçqın düşmüş insanlar öz yerlərinə geri qayıda bilsinlər, öz əcdadlarının məzarlarına yaxın olmuş olsunlar, öz torpaqlarında yaşaya bilsinlər. Macaristan hökuməti, Macaristan şirkətlərinin Dağlı Qarabağ regionunda fəaliyyət göstərməsini dəstəkləyir. Bunun üçün maliyyə dəstəyi lazımdır ki, bu hökumət tərəfindən də bu dəstək verilir və təcrübə lazımdır ki, bu təcrübə də bu təcrübə bizdə mövcuddur və ondan istifadə etməyə böyük məmnunluqla şirkətlər hazırdır. Macaristan xarici ticarətə əsaslanan bir siyasət həyata keçirir. İqtisadiyyat nöqteyi nəzərindən mənim həmkarım artıq qeyd etdi. 100 milyon deməli kredit xətti ayrılmışdır Macaristan şirkətləri, çünki onlar regionda bərpa işlərinə qoşulmaq niyyətindədirlər. Eyni zamanda bu düşünürük ki, 1 milyon yeni bir kredit layihəsi yenidən hökumət tərəfindən açılacaqdır ki, Macaristan şirkətlərinə dəstək verilmiş olsun. Yol tikintisi, dəmir yolu tikintisi, ümumi tikinti sayəsində fəaliyyət göstərən Macaristan şirkətləri vardır və işıqlandırma sayəsində fəaliyyət göstərən Macar şirkətləri vardır ki, onların çox yaxşı təcrübəsi vardır, onların potensialı vardır ki, bu potensialdan istifadə etməklə onlar bu yenidən qurma bərpa işlərində fəal iştirak edə bilərlər. Biz Cənab Prezident Əliyevlə görüşmə imkanına malik olduq. O bizə bildirdi ki, çox böyük investisiyalar, yəni gələcək 2-2 il yarım ərzində həmin sahəyə yatırılacaqdır və Macaristan şirkətləri bu yəni bütün işlərdə iştirak edə bilərlər. Macaristan
különös figyelmet kívánunk szentelni annak, hogy hozzájáruljunk a Nazirler Komitesinde, Avrupa Sarasının Nazirler Komitesinde, de öz desteğimizi vererek Azerbaycan'da uzun müddetli sülhün bərqərar olmasına destek vermeye çalışacağız ki ferdi şəxslere de kömək göstərilmiş olsun ki onlar yani qaçqın çıxmış torpaqlarına geri qayıda bilsinler. İngiliz sayesinde bir qədər danışmaq istəyirəm. Macaristan için qaz təchizatı her zaman çok büyük əhəmiyyət kəsb edən məsələ olmuşdur. 2020-ci ilin sonunda yeni bir reallıq karşımıza çıkmış oldu. Çünkü Cənub Qaz Koridoru tikildi. Bu da Cənub Qafqazdan Azərbaycandan qazı nəql edir, Avropaya nəql edir. Bu çok vacib yeni bir reallıqdır. Çünkü yeni qaz deməli təchizat koridoru, yəni marşrutları açılmış oldu bununla. Bu ilin sonunda bilirsiniz ki, Macaristan fiziki olarak Cənub Qaz Koridoruna birləşmiş olacaqdır. Çünki həmin vaxt qədər Bulgaristan, Yunanistan boru kəmərlərini birləşdirən konnektor artıq tikilib qurtarmış olacaqdır. Və eyni zamanda Macaristan qaz boru xətləri də Serbiya boru kəmərləriyle birləşmiş olacaqdır. Ona göre Macaristan için ümumiyyətlə bu borudan qaz almaq çok vacibdir. Bir tərəfdən fiziki nöqteyi nəzərdən, yəni bu əlaqə yaranacaqdır. Ticaret nöqteyi nəzərindən biz yəni ehtiyacımız olan miqdarda qaz almaq iqtidarında olacaq. Azərbaycan tərəfindən olan həmkarlarım mənə məlumat veriblər ki, ən əhəmiyyətli qaz ehtiyatlarından biri Azərbaycanda mövcud olduğuna görə istehsal artırıla da bilər. Bunun da nəticəsində biz əhəmiyyətli dərəcədə, əhəmiyyətli miqdarda Azərbaycan qazı ala bilərik. Hətta 23-24-cü illərdə sadəcə ondan asılı ola bilərik. Sokar və Macaristan elektrik əməkdaşlığı, enerji sayesinde əməkdaşlığı artıq danışıqlara başlayıblar ki, lazımi kəmərlər tikintisi həyata keçirilsin və bu tikinti başlayanda bizim artıq, yəni bunun üçün bizim hüquqi çərçivəyə də lazımız olacaqdır. Dostum Ceyhun müəllimə təşəkkür etmək istəyirəm ki, anlaşma memorandumunu biz imzaladıq. Və Azərbaycan o yeni qaz mənbələri, yəni Türkmenistandan da, çünki doğrudan da büyük bir addımdır irəliyə, Türkmenistandan da qaz yəni daxil olacaqdır. Bu deməkdir ki, Cənub qaz koridoru bizi sadəcə Azərbaycan qazını deyil, eyni zamanda Türkmenistan gələn də qazı almaq imkanını bizə verəcəkdir. Bu da Avropanın maraqlarına xidmət edən bir məsələdir. Hörmətli cənab nazir, bildirmək istəyirəm ki, çox möhkəm bir əsas bizim iki tərəfli münasibətlərimiz üçün insanlar arasında olan münasibətlərlə də təmin olunur. Bu faktı çox dəstəkləyirəm ki, 200 təqaüd Macaristan Üniversiteleri tərəfindən verilir və bu da Azərbaycan tələbələri arasında çox geniş yayılmışdır, çox populyardır. Bu ildə yəni çox yəni böyük sayda müraciətlər olunmuşdur. Bu demək ki, proqram populyardır. Ümid edirik ki, gələcəkdə də populyarlıq qalacaqdır. Hörmətli cənab nazir, çox sağ olun bu açıq müzakirələri apardığınıza görə və etdiyiniz qeydlərə görə düşünürük ki, Macaristan şirkətlərinin fəaliyyəti də uğurlu olacaqdır və bununla da onlar Qarabağ regionunda bərpa işlərində iştirak edə biləcəklər. Çox sağ olun bu imkanı bizə verdiyinizə görə sizə təşəkkür edirik. Təşəkkür edirik. İndi isə mətbuat nümayəndələrinə öz suallarını cənab nazirlərə ünvanlamağa dəvət edirik. Buyurun. Buyurun, özünüzü təqdim edin zəhmət olmasa. Salam, əvvəlinizə xeyir. Azərbaycan televiziyası, Südabə Cahangirli. Mənim sualım hər iki nazirədir. Bu verəcəyim sualları əslində müəyyən mənada cavablandırdınız, amma mümkünsə bir qədər də konkretləşməsini istərdim. Post-münaqişə ilə bağlı soruşmaq istərdim bölgədə. Konkret olaraq hansı layihələrin həyata keçirilməsi gözlənilir bu istiqamətdə? Bizə dost tərəfdaş olan Macaristan hansı şirkətlər orada konkret layihələr həyata keçirəcək? İkinci sualımda cənab nazir də qeyd etdi ki, böyük nümayəndə heyətlə Azərbaycana gəlib, sahibkarlarla burada iki tərəfli görüşlər keçiriblər, müzakirələr aparıblar. Bilmək istərdim, iki tərəfli münasibətlərdə, sosial-iqtisadi sahədə
sırf gələcək inkişaf perspektivləri baxımından hansı layihələrin həyata keçirilməsi gözlənir? Yəni perspektivlərə, imkanlara əsaslanaraq iki tərəfli hansı layihələrin həyata keçirilməsi gözlənir iki ölkə arasında? Təşəkkür edirəm. Təşəkkür edirəm sualınıza görə. Post münaqişə dövrü ilə bağlı olaraq siz qeyd etdiyiniz suala cavab olaraq onu qeyd etmək istərdim ki, artıq burada biz Macaristan şirkətləri tərəfindən çox böyük maraq görürük. Siz bilirsiniz ki, hal-hazırda azad edilmiş torpaqlarda, ərazilərdə ilk növbədə həmin ərazilərin minalardan təmizlənməsi prosesi həyata keçirilir. Eyni zamanda indi növbəti mərhələdə görüləcək işlərin planlaşdırılması həyata keçirilir və artıq onu da biz qeyd etməliyik ki, bir sıra böyük infrastruktur layihələrindən start verilib və o işlərə də başlanılıb. Bütün əməkdaşlıq perspektivləri müzakirə edilən zaman həm mövcud olan istiqamətlər, eyni zamanda həmin ərazilərin inkişaf perspektivləri baxımından hansı sahələrin orada inkişafı məqsədə uyğun ola bilərdi, hansı sahələrin potensialı yüksəkdir və o istiqamətlər, o məsələlər ətrafında da bugünlərə fikir mübadiləsi aparıldı. Artıq istiqamətlər barədə danışarkən və bugün siz qeyd etdiyiniz kimi cənab nazirinlə birlikdə gələn nümayəndə heyətində təmsil olunan şirkətlərin təmsilçiliyini nəzərə alaraq, bugünləri deyək ki, dəmir yolu tikintisi sahəsində Macaristan şirkətlərinin təcrübəsi barədə fikir mübadiləsi aparıldı. Eyni zamanda yol tikintisi infrastrukturu istiqamətində Macaristan şirkətlərinin təklif etdikləri deməli təkliflər diqqətə gətirildi. Biz bilirik ki, həmin ərazilərin çox böyük kənd təsərrüfatı potensialı var. Eyni zamanda Azərbaycan dövlətinin elan etdiyi ağıllı şəhər, ağıllı kənd konsepsiyaları ətrafında hansısa nümunəvi bir kəndin məhz Macaristan standartları ilə Macaristanda tətbiq olunan, bərpa olunan enerji, ağıllı kənd konsepsiyası bu ətrafda fikir mübadiləsi aparıldı. Eyni zamanda bilirsiniz ki, həmin sahələrdə digər potensiallar mövcuddur. Deyək ki, bu mədən sənayesidir, turizmdir və kifayət qədər geniş fikir mübadiləsi aparıldı. Ümumilikdə isə daha geniş mənada ölkələrimiz arasında olan iki tərəfli münasibətlər mövcud olan və onların inkişafı bu istiqamətdə də bir sıra çox vacib istiqamətlər barədə bugün fikir mübadiləsi aparmaq imkanımız oldu. Cənab Siyarta artıq qeyd etdi. Sərnişin daşımaları istiqamətində Viz Air şirkəti və Viz Air şirkətinin Azərbaycanla Macaristan arasında və digər ölkələrlə əlaqələri yaradılması istiqamətində olan marağını ifadə etdi. Bu məsələ təbii ki, yaxın zamanlarda tərəflərimiz baxılacaqdır. Eyni zamanda biz Azərbaycan hava daşımaları şirkətinin Macaristan üçün xidmətlərin göstərməsi məsələsini müzakirə etdik. Biz bilirik ki, və bu da bugün müzakirə predmeti oldu ki, Macaristanın Avropa İttifaqından sonra ikinci ən böyük ticarət partnyoru Çindir. Azərbaycan da bildiyiniz kimi Çinlə Macaristan arasında yerləşməsi baxımından çox uyğun bir coğrafiyada yerləşir və Azərbaycanın hava daşıma şirkəti vasitəsilə potensialı çox yüksəkdir. Bu məsələ bugün müzakirə predmeti oldu. Hesab edirik ki, bu istiqamətdə o cümlədən səfər çərçivəsində bugün günün ikinci yarısında da müzakirələr davam edəcək. Həm biznes forum çərçivəsində, həm də ki, hökumətlərarası iqtisadi komissiyanın həmsədrləri də nümayəndə heyətləri ilə bu məsələləri müzakirə edəcəklər. Ami a konkrét
projekteket és konkrét együttműködési tervezeteket illeti? Konkrét lajhelyre geldik, de emektaşlığından bağlı nasıl lajhelen nezerde tutulur. Cenab-ı Prezident, mene malumat verdi ki, böyle bir fakt barədə ki, çok büyük demir yolu tikintisi nəzərdə tutulub, şərdən qərbə, qərbdən şərgə. Ki, 2,5 il demir yolunun tikintisi için nəzərdə tutulub. Macaristan'ın demir yolu tikintisi potensialı çok büyüktür regional seviyede. Biz yani çok yani sayısız hesapsız böyle layihelerde iştirak etmişik, böyle yolların tikintisinde iştirak etmişik ve bu sahede olan tecrübemizi yani burada təqdim etmək istəyərdik. Eyni zamanda avadanlıq Avropanın 3 yani nöqtəsində mövcud olan avadanlıqımız vardır. Avadanlığımız vardır ki, demir yolların tikintisinde onlardan istifadə olunur. Qeyd etdiyiniz kimi çok yüksek rəqabət mövcud olan bir sahədir buradır. Yol tikintisi ilə məşğul olan şirkətlər, burada olan şirkətlər arasında əsasən şəhərlər arası yolların tikilməsi ilə məşğul olan yollardır. Onlar da son illər ərzində hər halda o regionda bu yolların tikilməsinə diqqət yetirilməmişdir. Ona görə də bu nöqsan mütləq aradan qaldırılmalıdır. Cəhəm Əmi qeyd etdiyi kimi, Cənab Prezident eyni zamanda belə bir ağıllı şəhər, ağıllı kəndlərin tikilməsi barəsində danışdı və biz Macaristan model bir şəhərinin, ağıllı şəhərinin tikilməsi orada işıqlandırma, yəni yeni texnologiyadan istifadə etməklə işıqlandırmanın təmin olunması və s. yəni bunu təmin edə bilərik. Su, yəni bizə məlumat verdilər ki, su ilə bağlı infrastruktur bu sahədə kifayət qədər inkişaf etməmişdir və şəhərlərin yenidən qurulması, yenidən tikintisi zamanı su idarə etməsi ümumiyyətlə böyük əhəmiyyət kəsb edən məsələlərdən biri olur. Və əvvəllər də iki ölkə arasında, Bakı və Budapeşt arasında su idarə etmə işləri, su infrastrukturunun yaradılması sayəsində əməkdaşlıq olmuşdur. Və mövcud olan yəni su təchizatı sisteminin yenilənməsi də həyata keçirilmişdir. Bizim təcrübəmiz eyni zamanda kənd təsərrüfatı, heyvandarlıq sayəsində də təcrübəsi olan şirkətlərimiz vardır. Onlar Macaristanın şərqində yerləşən şirkətlərdir. Onlar bizə imkan verirlər ki, onlar bu Qarabağın yenidən qurulması prosesində əlaqələrin yəni daha da inkişafına tövbə verəcəklərindən xəbər verirlər. Bu diyyətini nəzər alaraq sonuncu sualı götürmək istərdik. Buyurun, özünüzü təqdim edin. Real TV İsmail Yaşaroğlu, ilk sualım cənab Siyartoy olacaq. Macaristan Türkili Dövlətlərin Əməkdaşlıq Şurasında müşahidəçi statusuna malikdir və 2019-cu ilin sentyabr ayında Budapeştdə Türkili Dövlətlərin Əməkdaşlıq Şurasının ofisi açılmışdı. Ümumiyyətlə, Macaristan bu təşkilat çərçivəsində, Macaristanın bu təşkilat çərçivəsində fəaliyyətini necə qiymətləndirirsiniz və Macaristan Türkili Dövlətlərin Əməkdaşlıq Şurasının Avropa regional təşkilatları ilə əlaqələrinin genişlənməsinə nə kimi tövhələr verə biləcək? Bu birinci sualım idi. Növbəti sualım cənab Nazir Ceyhun Bayramov olacaq. Siz qeyd etdiniz ki, ölkələrimiz beynəlxalq platformalar çərçivəsində əməkdaşlıq və qarşılıqlı dəstəyə həyata keçirir. Hər iki ölkənin beynəlxalq təşkilatlar çərçivəsində gələcək əməkdaşlıq perspektivləri ilə bağlı məlumat verməyinizi xahiş edəcəm. Buyurun. Magyarország büszke arra, hogy a türk tanács megfigyelője lehet. Sőt, mi inkább büszkék vagyunk azért, mert egyedül nekünk adták meg eddig ezt a lehetőséget. És mi ilyen megfigyelői pozíciót nem azért szoktunk megpályázni, hogy felírhassuk a külügyminisztériumban, hogy na akkor még egy nemzetközi szervezetnek is megfigyelői lettünk, hanem azért, mert valódi munkát teszünk bele, és valódi céljaink vannak egy ilyen együttműködésben. Biz, yani,
Biz ona görə müraciət etməmiş, çox fəxr edirik ki, yəni Türkili dövlətlərin əməkdaşlıq şurasında statusuna malikik, müşahidə statusuna malikik. Amma çox yəni minnətdarıq Türk dilli dövlətlərin əməkdaşlıq şurasının bizə göstərdiyi yardıma görə, çünki pandemiyanın ilk aylarında doğrudan da Türkiyə çox yəni xam mallar təmin etdi, maskaların hazırlanması üçün Özbəkistandan 650 min maska göndərildi yardım olaraq. Qazaxıstan və Azərbaycan da eyni zamanda yardım göstərdilər və müxtəlif avadanlıq, lazım olan avadanlıq cihazlar göndərdilər. Yardım səhiyyə sahəsində istifadə etmək üçün bütün bunlar yəni şəkildə həyata keçirildi və Azərbaycan bizə imkan verdi ki, deməli, Macaristan uçaqları ki, yəni təyyarələri ki, Çindən cihazlar daşıyırdılar, onlar Azərbaycanda yəni oturmaqlarına icazə verdi. Yəni bu Türk dilli dövlətlərin əməkdaşlıq şurasının yardımı idi və Macaristanda belə bir söz var ki, əsl dost pis gündə bilinər. Doğrudan da biz bunun şahidi olduq. Türk dilli dövlətlərin əməkdaşlıq şurasında fəaliyyətimizə gəldikdə bu da peşdə belə bir ofis yaradılıb, hər bir Türk dilli dövlətlərin əməkdaş şurasının hər bir üzvü Azərbaycanda daxil olmaqla bu dövlətlərin hamısı ilə iqtisadi cəhətdən əməkdaşlıqda iştirak etməkdə maraqlıyıq. Biz Türk dilli dövlətlərin əməkdaşlıq şurasının şurası ilə bir palata yaradılması, eyni zamanda investisiya fondunun yaradılması və Türk Akademiyasında biz iştirak edirik. Biz Türk Şurasının baş assambleyasında da iştirak edirik. Görürsünüz ki, çox biz maraqlıyıq ki, Türk dilli dövlətlərin əməkdaşlıq şurası və Türk Avropa Parlamenti arasında əlaqələrin yaradılmasında yaxından iştirak etməyə sadiqik, bunu həyata keçiririk. Çünki pandemiyaya görə bilirsiniz ki, ümumiyyətlə bu əlaqələr müəyyən şəkildə yəni onlara mənfi təsir göstərilmiş oldu. Biz əslində danışıqların son fazasındayıq Brüsseldə. Bu danışıqlar müasirləşdirə bilər mövcud olan partnerluq əlaqələrini, Avropa İttifaqı və Azərbaycan arasında əlaqələrin müasirləşdirməsinə xidmət edən bu danışıqların sonuna çatmaq üzrəyik. Yəni, aydındır ki, Avropa qaz bazarı və Avropanın yəni qaz mənbələrinin diversifikasiyası Azərbaycan qazı olmadan yəni mümkün deyil. Yəni Azərbaycan bir mənbə olaraq çox böyük əhəmiyyət oynayır bu təchizatda. Təşəkkür edirəm. Mən də sualınıza cavab olaraq bugün biz kifayət qədər detallı müxtəlif beynəlxalq təşkilatlarda Azərbaycanla Macaristan arasında olan əməkdaşlıq məsələlərini müzakirə etdik. Onu qeyd etmək istərdim ki, bizim tərəfimizdən hər zaman qarşılıqlı şəkildə irəli sürülən təşəbbüslərin dəstəklənməsi məsələsinə biz bir-birimizə dəstək veririk təşəbbüslərimizə. Eyni zamanda bir sıra beynəlxalq təşkilatlarda, seçkili orqanlarda ölkələrimizin namizədliyinə də qarşılıqlı dəstək veririk və bu məsələlərdə bugünləri bizim danışıqlarımızın predmeti oldu. Bir sıra çox konkret növbəti layihələr və proseslər barədə fikir mübadiləsi apardıq. Eyni zamanda bildiyiniz kimi ölkələrimiz beynəlxalq müstəvidə çox fəal xarici siyasət yürüdən ölkələrdir və bu baxımdan ölkələrimizin müxtəlif beynəlxalq təşkilatlarda sədrliyindən istifadə edərək burada da səylərimizi birləşdirmək barədə düşünürük və hesab edirik ki, belə bir təşəbbüs çox yaxşı nəticə verə bilər. Konkret olaraq
bildiyiniz kimi Azərbaycan qoşulmama hərəkatına sədrlik edir. Eyni zamanda Macaristan bu yaxın dövrdə Avropa Şurası Nazirlər Komitəsinə sədrlik edəcək və bu günləri bu barədə də biz fikir mübadiləsi apardıq. Həm bu iki təşkilatın qarşılıqlı təşəbbüslərinin irəli sürülməsi və belə bir maraqlı fikir mübadiləsi apardıq. Eyni zamanda məhz Macaristanın sədrliyini nəzərə alaraq Avropa Şurasının da post-konflikt dövründə bu reabilitasiya əhalinin, yaşayan insanların qarşılıqlı şəkildə onlara dəstək proqramları, konfliktə məruz qalmış bütün ərazi və həmin ərazilərdə yaşayan bütün insanları nəzərdə tuturuq. Məhz Avropa Şurasının imkanlarından istifadə etmək məsələləri də bugün müzakirə predmeti oldu. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası daxilində olan birgə layihələrimiz barədə cənab Siarto kifayət qədər detallı məlumat verdi. Ümumilikdə isə qeyd olunduğu kimi bütün digər beynəlxalq təşkilatlar da, həm Birləşmiş Millətlər Təşkilatı, həm ATƏT, həm Avropa İttifaqı, Macaristan Vışıqrat qrupunun fəal üzvlərindən biridir. Bütün bu formatlarda əməkdaşlığımız daim müzakirə predmetidir və inkişaf edir. Diqqətinizə görə təşəkkür edirik. Mətbuat briefinginin sonuna gəldik. Çox sağ olun.